17-18 may Türkiye'nin İzmir şehrinde ard arda 2 gün ard arda çok güzel mühteşem tedbirlerimiz geçirilmişti. Biz, bu görüntü ikinci konseptlendi. Cahangir Cahangirov'un Qarabağ mahnısı səslənib. Dediğiniz gibi o mövzuya uyğun bir konsert. Mövzuya uyğun ikinci konsertimiz Şuşa ili çerçivəsindədir. Burada deyir axı, gözəl Şuşa bir tamaşa. Bir tamaşa, Şuşanın dağları, Azərbaycan xalq mahnıları, xalq rəqsləri və bəstəkar əsərlərini səsləndi həmin gün. İkinci konsertdə. Azərbaycan daha doğrusu mədəniyyətinin, musiqisinin böyük bir uğurudur. Və bir də təmsilçilərimiz belə dəyərli ifaçılar olanda, belə gözəl ifaçılar olanda, əlaxsus gənclərimiz olanda, mən belə deyərdim, Türk seyircisinin de bir maraq dairəsini əhatə edir. Ona göre bak belə təkliflər, mən tam gözləyirdim bu cümləni, bu fikri ki, belə bir şey olacaq. Çünki onlar biraz bu işdə daha təcrübəlidirlər və sərraf dinləyicidirlər. Baxırlar, eğer ona tələbat varsa, təbii ki, o təkrarlanır o konsertlər. Nə deyik, sizə uğurlar arzulayım. Çox sağ olun. Buradan efirdən istifadə edib, mən Suat bəy Qorxmaza təşəkkürümü bildirirəm. Kim idi Suat bəy? O təşkilatçılardan biliyi deyirəm. Çox gözəl qarşıladılar, çox isti münasibət, çox qonaqpərvər idilər. Türklər demiş ki, ağırladılar sizi. Bəli, bəli.